əzizlərim. Mən belə biləm məndən kim soran ləkili. Hello əzizlərim, gedirəm bala qardaşım toy hamamı tamaşasının Azərbaycan Dövlət Akademik Musiqili Dram Teatrına. Hələ teatrın öz dəvəti ilə mən getdim. Hoş da olmasa, havada nəmlik var, baxın. Geçən çox latqa eləmişdim də, buraşla. Amma görürsünüz artıq. Latqadan əsər əlamət qalmıyor. Belə az qalıb, bir pin qalıb, yoruldum. Mən tez yoruluram axı kıçımdan sonra, amma gedək. Biraz gülək keyfimiz açılsın. Baxın, nə qəşəngdir. İndi görürəm. Görürsən, əvvəl də var idi. Kəpənəklərə baxın. İşıq saçılır. İndi qaranlıqda görün, nə qəşəng olacaq. Bütün o bina boyu. Hiç görməmişim. Yəqin Novruzla əlaqədar qoyublar bu kəpənəkləri. Gəldik, çıxdıq bizim sevimli Akademik Musiqili Dram Teatrına. Sicətdə müəllimi tapaq. Bu bizim musiqili teatr. Akademik Musiqili Dram Teatrına dəvət üçün təşəkkür edirəm. İndi isə keçək
əsər haqqında. Elçinin əsəri əsasında səhnələşdirilib Baladadaşın Toy hamamı xatırlayırsınız. Qısa metrajlı film vardı Baladadaşın İlk Məhəbbəti. Baxın orada, hətta orada Seva rolunu o vaxtı Ruhəngiz xanım Musəvi oynamışdı, ifa etmişdi. Burada Əlili. Çok güzel idi, güldüm. Yani ki Sovet dövründeydi. Bakı kəndlərinin birində baş verir. Baladadaşın toy əhvalatı. Yəni öncəsi hər kəsin gördüyü Baladadaşın ilk məhəbbəti olur. İlk məhəbbətindən sonra öz kəndlərində olan Pikənin sevgisinə cavab verir. Əskər gedir, gəlir və toy olur. Toy vaxtında dava düşür. Və hamamı idarə edən şəxs deyir ki, mən deyir, qoymayacağım bəy hamamına getsin. Bilirsiniz ki, toy günü bəy hamamına getməlidir. Elə bir Azərbaycanda adət var. Və hamı qorxur ki, dəliqanlı bir insan, bunlar da tərs. Yəni ki, dava düşəcək, dalaş düşəcək, qan töküləcək. Amma ən sonunda Baladadaş nə edir? Baladadaş gedir, dənizdə çimir. Deyir, oğlumun gözü dənizə oxşayacaq. Deyir ki, sən hamamın başı ötəysin, dəniz var. Allah'ın verdiği dəniz var. Çox gülməli idi. Bakı kəndlərinin adət ənənələri, Bakının ləhcəsi hamısı özündə əks olunmuşdu. Elçinin əsəri əsasında səhnələşdirilib. Napolyon ev tortum, evdə pişmiş tort və çay bayaqlarım, yəni artıq dünən sayılır. Günorta halam uşaqları gəlmişdi. Kiməsə pişirtdiriblər bunu, bilmirəm kimdə pişiriblər. Özləri üçün də sifariş vermişlər, bizim üçün ilk bir Napolyon tortu. Mənim də yuxum qaçıb. Deyir, ölmək zırıldamaq nə deməkdir, kökələm də onsuzdur. Qoy ki, gəlim Napolyonla. Ben sizə onlar aldığım kitablarım, Pandora'nın Kalbi artıq son cildidir. Dilarə Kəskinin 3-cü. Axtarırdım, tapamırdım. Bunu Türk TikTok'unda BookTok'unda çox tərifləyirlər. Birinci hissəsi mıh, ikinci hissə. Bu 2'dir. Bu 1'dir. Mehsa. Üçüncüsü nə vaxt çıxacaq, çıxıb-çıxmayıb bilmirəm. Savcı birinci hissə çıxıbdır. Hələ 2 kitab da nəzərimdə var. Biri Gürcülərin kitabı, Gürcü yazıçısının kitabıdır. Bir də Larya Simanın bir dənə kitabı var. Onu da inşallah alacağım. Hazırda Orhan Pamuk'un Masumiyyət Müzesini oxuyuram. Kinosuna da baxmaq istəyirəm. Yəqin ki 2 video çəkəcəm bu barədə. Həm qısa bu barədə və ümumiyyətlə mənim öz fikrim barədə. Bu bitdikdən sonra artıq Pandora'nın Kalbini oxuyacağım. Mənim oğlumda Səlim kimi insanlar xoş aurayla pis aural insanlara ayrılırlar. Yəni insanlar nə qədər maskalansa da, bəlkə bir ömrü boyu maskalansa da, Səlim kimi insanlar onun içini, sanki iç aləmini tam çılpaqlığı ilə görürlər. Mən ikinci dəfə buna əmin oldum. Birinci dəfə bir rəfiqəm vardı. O bizə gələndə Səlim onu sevmir də, bilinirdi ki, istəmir. Və mən fikirləşirdim ki, bu pozitivnadır, hər şey yerindədir. Axırda neynədi? Şirkə cadı elədi, getdi. Ailəlicə cadıkardılar, amma heç biri də yarımıydı. Neyse. Hətta bəsirət gözüm açıldı. O eləməmişdən qabaq artıq mən onun baxışlarını tutuldum. Onda başa düşdüm ki, Səlim onu niyə sevmir. Nerede var? İnansız Səlim onu hiss olunur ki, onu sevmir də. Hətta xalam deyir ki, o insanın mənfi aurası var. Xalam, mənim xalamdır, anamdır. Heç kəs haqqında pis fikirləşməzdir. Mən də onlar məsəl üçün bəsirət gözüm açır. Mənim anamla xalam o qədər safdılar ki, anamgil tərəf. Ki rəhmətli xalam da elə saf idilər. Amma məsəl üçün mən də demirəm, mən çox bilmişəm. Yox, mən sadəcə belə pis çıxmasını üz-üzlər görmüş kimi mən görə gəlmişəm artıq. Amma yaxın bir zaman içində bir neçə saatın içində sanki mənim bəsirət gözüm açıldı və mən onun bir ömür boyu tanıdığım bir insanın iç aləmini gördüm və anladım ki, iç aləmini, mənə qarşı olan
həqiqi münasibətini və ümumiyyətlə insanlara olan münasibətini gördüm və bildim ki, Səlimin bəsirət gözü məndən daha açıqmış. Hello, yeni gündən Səlimlə gəlmişik. Səlim elə ötürürsün ki, elə bil ki, belə ulduzlu pərəstişkarlıqda unutanmayacaq. Gəldik, görək bu Starex bu gün götürür bu məhsulu. Dolu bir Starex. Sosial mediada adını taq edən bot mənə cavab verir. Nəyinə əlaqədardır, nəyinə əlaqədardır, istəfirullah. O variantları qoyur. Gedək görək Starex götürür. Saçımdakı daxıldı, yığmışdım arkamına bax. Mənim özümün mədəm ağrıyır, amma elə bir şey yeməmişəm, yəni ev yeməyi yemişəm. Səlimin də harası ağrıyır, bilmirəm. Gəh başını göstərgəh nə bilir. Sakitləşdirici vermişəm, başı üçün paracetamol vermişəm. Bilmirəm, harası ağrıyır, demirlər. O elə bilir ki, biz bilirik. Perla Mebel'dən o pləkəndə adamlar var ya, oradan düşəndəndir. Şürsüz oradadır, qaytarma məntəqəsi oradadır. Təzdən geri çəkib, təzdən Exparqaya sala bilmədim. Ki, salım tez gətirim verim. Exparqa yaxşı idi. Qaytarma həmişə Exparqa eləyirdim. Necəsə bu dəfə Starex eləmişəm. Exparqa mənə rahat olur, tez götürürlər anında. Bura oyun çıxardır. Verdik təhvil, iade etdik. Gəldik Papa Johnsa. Səlim mənə pləkəndən üstünə eləyib təldir. Mən dedim, indi dəhəcək. Qalan qıç qolumda sınacaq. Bundan zakaz verdik. Chick Hot Spicy bendirli çubuqlar, kartof dilimləri 18 manat. Deməli, hamısı bir yerdə elədi 18 manat. Yanında souslar vardı, ketçup da vardı. Onu dedim paketləsin, çünki Səlim üstdən başdan çıxacaq. Bir hissəsini paketlədim, bir də klubnik aldım. 4.50 idi, 3 manatlıq aldım. Larissima'nın təzə bir kitabı çıxıb, tozlu pəmbə. Mən bir dənə adı yadımdan çıxdı. Gökçəni oxumuşdum. 4 dənə cildi idi, maraqlı idi. Dedilər, bu da maraqlıdır. Belə də anotasiyasını oxumuşam. Qiymətlə qalınca 8 manatdır. Endirimlə 7 manat 23 qəpik olmalı.